ковров. Kalanlar hani? Biri ölüp, üçü yaralıdı. Biri de ekildi. Kim? Tole diyor ki, kaçan Tişkovi'di. Cənab Tişkov, cənab Tişkov, mən axı... Yoldaş Tişkov, yoldaş, biz indi hamımız yoldaşıq. Mən axı... Siz axı getmədiniz cənablarla, biz dedik bolşeviklərə mani olarsınız, siz isə əksinə satdınız bizi. Mən heç kimi satmamışam, mən heç kimi satmamışam. Bırax gəlsin. Oldu. Çekme, bir şeyim var. Ha. Geçin içeri.
Gel. İntuisi. Bəziləri mənə şübhə ilə baxır. Kimlərdənsən, nə məsələbə qulluq eləyirsən, başa düşürsünüz? Köhnəliyin qalığıdır da. Onlara fikir verməyin. Biz buyursunuz, mən də elə bilirəm. Amma mən bura başqa işim gəlmişəm. Eşidirəm sizi. Bilirsiniz, mənim bir işim var. Familiyası Əbilovdur. Çox böyük mütəxəssisdir. Ancaq hərdən özünü elə aparır ki, həm də son dərəcə qara dinməzdir. Odur ki, mənə elə gəlir, bu adamın xəlvəti işləri var. Bilirsiniz, məni çaşdıran odur ki, o tez-tez məscidə gedir. Burada nə var ki? Getsin də, gedəndə nə olar? Amma o ateist axı. Maraqlıdır. Çox maraqlıdır. Siz bizə o məscidi göstərə bilməzsiniz. Göstərirəm. Allahu Ekber! Oxuyan başım qızı. Qohumlarımı da yığmışam başıma. Özünüz bilirsiniz də Paris. Paris nə deməkdir? Belə qatma-qarşı bir şəhərdə ailə saxlamaq dəhşətdir. Pul çatdırmaq olmur. Güzəşdə gedirəm.
Mən çox qəribə bir məktub almışam. Başa düşə bilmirəm, mənə nə sayırlar. Buyurun, oxuyun. Nə istəyirlər axı məndən? Berlində o kivar döydülər, Parisdə də provokasiya çəkirlər. Sizcə kimdən şübhələnmək olar? Heç ağlıma gəlmir. Olar. Garson! Oranj! Merci. Bağışlayın, sizi tanış eləmədim. Mühəndis Rüstəmov, Bakıdandı. Cənab Kulçitski. Çox şələm. Cənab Rüstəmov, Berlində sizin haqqınızda yazılanları oxumusunuz? Mənim haqqımda? Bəli, bəli. Reyter Şönkədə qalmaqal. Dünən, qadağan saatı zamanı Reyter Şönkə restoranının yanında Almaniyaya öz şəxsi işi üçün gəlmiş Rus mühəndisi Rüstəmov naməlum şəxslər tərəfindən döyülür. Öz beynini qırmızıların ideyaları ilə dolduran cənab Rüstəmov ətrafdakıları da zəhərləməyə çalışırdı. Biz hər necə olursa olsun, bolşeviklərin zəhərli ideyalarının qarşısını almalıyıq. Görürsünüz də. Məlum məsələdir. Onları çaşdıran sizdəki qırmızı pasportdur. Hamı, Putilovdan savayı. Cənab Kulçitski Putilovun sınanmış adamıdır. Aleksey İvanıçı? Bəli. O mənə çox yaxşılıq eləyir. O indi Parisdədir. Parisdədir. Onunla görüşmək istər. Məmnuniyyətlə. Məni yersiz şübhələrdən ancaq o qoruya bilər. Çalışarım sizə kömək edeyim. Ha, əlbəttə. Sovet Rusiyasını nə siyasi təzyiqlərlə, nə də hərbi gücümüzlə boğa bilmədik. Biz gərək bunu etiraf edək. Nə olar? Çalışıb Rusiyanı iqtisadi yollarla boğarıq. Bir devizim var. Qələbə üçün bir şansımız qalsa da mübarizə aparmalıyıq. Putilov Aleksey İvanıç, Rusiya və Asiya Dövlətlər Bankının keçmiş sədri, Petrograd Fondu Birjasının kralı. Oktyabr inqilabından sonra Fransaya köçmüş, orada Rusiya-Asiya Ölkələr Bankına başçılıq etmişdir. London və Paris banklarında 160 milyon qızıl pulu var. Saysız hesabsız mülklərin, zavod və fabriklərin sahibidir. İşgüzar dairələrdə böyük nüfuzu var. Hörmətli cənab Rüstəmov, sizi Rusiyaya qaytaranda böyük məqsədimiz vardı. Sizdən nə gizlədim, cənab Rüstəmov?
Başlamaq olar.